məsələsi, xüsusən də açıq-saçıq geyimlər Azərbaycan cəmiyyətində birmənalı qarşılanmır. Müğənnilərin açıq-saçıq geyimləri adətən müzakirə mövzusu olur. Geyimdə azadlığa üstünlük verənlər dindarların çevrəsində qızğın müzakirə obyektinə çevrilir. Sosial şəbəkələrdə paytaxt restoranlarının birində gənc xanımların açıq-saçıq geyimlərdə rəqs etdiyi görüntülər izləyicilərin marağına səbəb olub. Belə ki, bu görüntülər izləyicilər tərəfindən birmənalı qarşılanmayıb və ictimai qınağa səbəb olub.